Millətin ən ağır durumda olduğunu başa düşən Tehranın siyasi məqamları çarə yolunu cəmiyyətin canını təhlükəyə atmaqda gördülər. Sağlıq durumu sağlıq mərkəzlərimizdə necədir? Azərbaycanda sağlıq məhsulları nədən işdən çıxarılır? ENT araşdırır. Ələsbaran məntəqəsi cəngəlləridir, günən gecədən yanıdır. Beyən nəqazı kəsiblər bizim üzümüzə. Taliqanı Bimaristanı Urmu şəhərində korona mərizləri üçün seçilib. Ancaq maraqlısı odur ki, korona mərizlərinin ilkin testi olan CT Eskən dəstgahı Taliqanidə yoxdur və mərizlərdən test almaq üçün onlar Taliqanı Bimaristanından Xumeyni Bimaristanına aparılır. Korona mərizlərinə ixtisas verilən Bimaristanın CT Eskən dəstgahının olması bir tərəfdən kadr dərmanının virusa tutulmasına səbəb olur, başqa tərəfdən isə mərizlərin Xumeyni Bimaristanında test olmaları həmin Bimaristanın da virus mənbəyinə çevrilməsinə yol açır. Bu məsələni açıqlayan Urmunun millətvəkili Hadi Bəhaduri deyir, dərman kadrları bir çox çətinliklərdən giləylidir. Onlar deyirlər ki, yetərincə imkanatımız yoxdur. Hətta özümüzü qorumaq üçün örtüyümüzü və masklarımızı belə şəxsən öz pulumuzla alırıq. Tibb danışqalarının rəislərinin ixrac edilmələri haqqında Ərdəbilin İmam Xumeyni Bimaristanının rəisi İsmail Fərzanə televizyonda çıxış edərkən deyib. Ərdəbilin Xumeyni Bimaristanı məriz qəbul edə bilməz. Çünki ventilyatorların hamısı ağır durumda olan mərizlərə verilir. Və bu mərizlərin sayı dəstgahların sayından daha çoxdur. Dərman kadrları daha korona testi almırlar və elam olunan amarlar gerçəklərin yalnız bir hissəsidir. Ərdəbilin Savalan və İmam Rıza Bimaristanları da eyni durumu yaşayırlar. O, eləcə də bir çox kadr dərmanının da virusa tutulduğunu vurğulayıb. Bundan başqa Ərdəbilin Tibb Danışqahının rəisi Qudrət Əxəvan Əkbəri verdiyi televizyon müsahibəsində deyir, Sağlamlıq Vizarətinin verdiyi amarlar dəqiq deyil, onlar amar və bəzi məsələləri gizlədir. Bu çıxışlardan sonra Fərverdin ayının 22-sində Ərdəbil Danışqahının rəisi Qudrət Əxəvan Əkbəri Sağlamlıq Vəzirinin hökmü ilə işdən çıxarılır. Əlbəttə, bəzi xəbər ajansları onun çıxarılmasını koronaya tutulması ilə bağlı olduğunu iddia edirlər. Ancaq bizim araşdırdığımıza görə Əxəvanın virusa tutulması sadəcə onun işdən uzaqlaşdırılması ilə bağlıdır. Çünki iddia olunan müddətdə onun virusa tutulması ilə bağlı heç bir fakt yox idi və o heç bir yerdə virusa tutulduğunu bildirməyib. Məsələ bununla da bitmir. Əxəvandan sonra Ərdəbilin İmam Xumeyni Bimaristanının rəisi İsmail Fərzanə də işdən çıxarılıb. Meşkinin Vəliyəsir Bimaristanının rəisi Rıza Paşdil isə aldığımız məlumata əsasən Bimaristanın imkanatının çatışmazlığından istifa verib. Əhalinin bizə verdiyi məlumata əsasən Meşkin Bimaristanı korona mərizliyinə aid təqribən heç bir imkanata sahib olmadığı üçün virusa tutulanlar evdə malicə almağı Bimaristanda qalmaqdan üstün tutublar. Məlumata görə, Bimaristan rəisinin istifası da Bimaristanın imkanasızlığı ilə bağlı olub. Ərdəbilin sağlıq məhsullarının işdən çıxarılması ilə yanaşı, həmin ərəfədə Qum Ustanının tibb bilimləri üzrə mavini Həsən Adili də işdən çıxarılır. Xatırlada ki, o daha öncə Qumda keçirilən korona ilə mübarizə cələsəsində deyib, Mollaların təbabət səlahiyyətləri yoxdur və tibb mədrəki də verə bilməzlər. O, eləcə də televizyon çıxışında bildirib ki, Qum şəhərində korona səbəbindən birinci ölüm qeydə alınmamışdan bir həftə öncə Bəhmənin 30-unda koronavirusun şəhərdə yayılması təşxis verilmişdi. Ancaq Sağlamlıq Vizarətinin protokollarına əsasən araşdırılmadı. Adili eyni zamanda həmin dövrdə Qum şəhəri ilə yanaşı başqa 15 ustanda da virusun təşxis edildiyini açıqlayır. Onun dediyinə görə, Sağlamlıq Vizarətinin protokollarına əsasən 15 ustanın heç birində virusa aid təşxis asmayışı keçirilmədi. O artırır ki, bundan sonra qum həkimlərinin israrı ilə virus azmayışı baş tutub və virusun varlığı təşxis verildi. Qum Tibb Danışqahının rəisi Məhəmməd Rıza Qədir televizyonda verdiyi məlumatdan yalnız bir gün sonra qarantin olduğunu açıqladı. O, televizyonda çıxış etdiyi zaman deyir, Bir tərəfdən bir çox kadr dərmanı virusa tutulur, başqa bir tərəfdən də bu günlər dərman mərkəzlərinə böyük dalğada korona mərizləri müraciət edirlər. Bununla yanaşı, mərizlərin bir çoxu şəhərdə azad gəzirlər.
Bunlar yüksək rütbəli məqamların amar və itilatı sansor etməyimiz üçün əmr verdikləri bir zamanda baş verir. Böhran şəraiti yaranması zəif idarəçilikdən irəli gəlir. Bunu bəzi siyasi məqamlar da etiraf edir. Zahidanın millət vəkili Hüseyin Əli Şəhriyari deyir, Ruhani'nin virus barəsində açıqlamaları cəmiyyədə bir çox müşküllərə səbəb olur. Bəluçistanda koronaya tutulanlar 3-5 bərabər çoxaldığı bir halda cənab Ruhani vəziyyəti normal elan edir. Şəhriyari başqa bir müsahibəsində deyir, Bəluçistan ustanının normal olduğunu bildirən cənab Ruhani bilmirən bilgilərini hardan alıb. Ancaq bimaristanlarda boş taxt yoxdur və virusun ikinci dalğasının başlamasından nigaranıq. Vicdanlı tibb mütəxəssisləri və bəzi siyasi məqamların açıqlamaları amarların gizlədildiyini açıq-aşkar göstərir. Görünür, millətin sağlığı və canı Tehran siyasətçilərini heç də nigaran etmir. Bu sözlərə ən gözəl faktı elə cənab Ruhani'nin dilindən də eşitmək olar. O, Fərvərdinin 13-də dövlət heyəti cələsəsində deyir. Çində qərantinə edilən modeli İranda icra etmək olmaz. Biz başqa ölkələrin təcrübələrindən istifadə etdik, ancaq özümüzü onların əsiri etməyəcəyik. Bəli, ölkənin ən önəmli icraçı məqamının rəisi həm Dünya Sağlıq Təşkilatlarının və həm də ölkə içi sağlıq məsullarının tapşırıq və uyarlarını əsir olmaq kimi görür və korona ilə bağlı Sağlıq Vizarətinin aldığı tədbirləri dayandıraraq vəziyyəti adi elam edir. Bəs Ruhani'nin bu sözləri deməsinə nələr səbəb olub? Tehran şəhərinin şura rəisi Möhsün Haşimi Rəfsəncaninin çıxışı məsələnin aydınlaşmasına daha da aydınlıq gətirir. O deyir, məsulların sözlərində ziddiyyətli danışıqlar görünür. Bir tərəfdən Sağlıq Vizarəti şəhərlərin ciddi qərantinə olunmasını istəyirlər, başqa tərəfdən isə sənəti bölmələr iqtisadi fəaliyyətin yenidən işə başlanmasını istəyirlər. Millətin iqtisadi şəraitinin ən ağır durumda olduğunu aydın görən Tehranın siyasi məqamları ancaq çarə yolunu yalnız millətin canını təhlükəyə salmaqda görürlər. Tehran məqamları inqilab və persiyəliyini illərdir dünyaya sadir etmək istəyirlər və bunun üçün də 40 ildir ölkənin əsas büdcəsini bu təfəkkürün ixtiyarında qoyublar. Sipah adlanan nizami qüvvəni ölkənin əsas iqtisadi bonqahlarına sahib çıxardıb. Baxmayaraq ki, Mərkəzi Bankın qanunları müşəxəs bir məbləqdən çox pulun eşiyə çıxmasına icazə verməz, amma hər fürsətdə ixtilas adı ilə milyardlar pulu ölkədən çıxardıb, ağazadələrin hesablarına yatırırlar. Bir halda ki, bütün mütəxəssislərin fikrincə yalnız ixtilas olmuş həmin bu pullarla millətin ağır durumda olduqları bu gündə durumu aylarla ayaqda saxlamaq olardı. Sağlıq orqanlarının bütün uyarı və hüştarlarını görməzdən gələn Tehran məsulları vəziyyəti normal elan edərək fəaliyyətləri yenidən başlatdılar. Təbii ki, bu cinayətin müsəbbibləri birbaşa bugünkü Tehran siyasətçiləridir və bu cinayətlərə bir gün məhkəmə önündə cavab verməlidirlər. Yoxsul insanlar əliboş evə qayıtmamaq üçün koronaya tutulmağa belə razıdırlar. Bu sözü Məsudi Reyhan Təbriz Şəhər Şurasının cələsəsində çıxış edərkən deyib. Can, maskul! Görmürəm ki, mən. Qorxmursam, mən xoşdur. Və mən istəyirəm koronanı özüm əslən öləm. Bu zamanət ölmək bir ehtiyacı qalmaqdır. Ağasın! Mənim nəyəmən qadal, dünən ölmüşəm, 1800 gün ölüm. Hələ sparan məntəqəsi zəngəlləridir, dünən gecədən yanıdır. Beyan nəfəsi kəsiblər bizim üzümüzə.